realdasız. Birazdan iki nəfər erməni diversantın məhkəmə prosesi başlayacaq. Məhkəmə Yasamal rayonunun məhkəməsinin inzibati binasında baş tutacaq. Biraz öncə artıq diversantları məhkəmənin binasına gətirdilər. Qeyd edim ki, söhbət Alyosha Xosrovyan və Ludvik Makatrişyandan gedir. Ötən dəfə onların hazırlıq məhkəməsi baş tutdu. Bugün isə artıq həm özləri, həm də ki şahidlər ifadə verəcəklər. Qeyd edeyim ki, bunlar Qarabağ müharibəsində, yəni birinci Qarabağ müharibəsində döyüşən və yaralanaraq əsir düşən azərbaycanlılara qarşı insanlığa sığmayan cinayət törədiblər. Onların başlarına olmazın oyununu gətiriblər. Bax, buna görə də məhkəmə qarşısında cavab verəcəklər. Onu da bildirim ki, ötən dəfə qeyd olundu ki, onlara açılan cinayət işinin miqyası böyük olduğundan heç bir şəkildə bu cinayət işi dəyişdirilə bilməz. Diqqətiniz realda olsun, daha ətraflı məlumat verəcəyik.